Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Tanınmış rəqqas Dəyanət Məmmədov özünü asaraq hayatına son koyub. Bakıfs haber verir ki, hadisə ötən gecə Quba rayonunda rəqqasın yaşadığı evdə baş verib. Məlumata görə mərhumun ailəsi və doğmaları da Quba rayonunda yaşayırmış. İstedat rəqs qrupunda çalışan və Wedding Group Dəyanət adlı dekor şirkəti olan gənc ailəli olub. Az yaşlı övladları var. Yaxınları və dostları Dəyanət Məmmədovu sonuncu dəfə Rəşad Dağlının oğlu Hüseynin kiçik toyunda gördüklərini bildirir. Qeyd edək ki, rəqqasın harada dəfn ediləcəyi hələlik məlum deyil.